Mərkəzi Asiyanın 3-cü Türk dövlətinin lideri Qarabağ və Şərqi Zəngəzurda həyata keçirilən quruculuq prosesi ilə tanış olmaq imkanı qazandı. Qırğız Respublikasının prezidenti Sadır Japarovun bölgəyə səfərinin simvolik tərəflərindən biri isə odur ki, Özbəkistan və Qazaxıstanın ardınca artıq 3-cü Türk Respublikası işğaldan azad edilən ərazilərin bərpası prosesində Azərbaycanın yanında olduğunu təsdiqləyir. Real dəstək verməklə. 30 illik işğal dövründə erməni vandalizminə məruz qalmış tarixi abidələrin indiki durumunu dünyaya nümayiş etdirmək Azərbaycan diplomatiyasının əsas fəaliyyət istiqamətlərindən biridir. Bu məqsədlə Füzulidə inşa olunacaq memorial kompleksdə dağıdılmış binaların xarabalıqlarının olduğu kimi qorunub saxlanılması nəzərdə tutulur. Kompleksdə işğal və zəfər muzeyləri də yaradılacaq. Baş plana əsasən işğaldan azad edilmiş ərazilərdə ən böyük şəhərlərdən biri olacaq Füzuli, ağıllı şəhər konsepsiyası çərçivəsində qurulacaq. Burada şəhərsalmanın bütün müasir tələblərinə cavab verəcək 3 yaşayış kompleksi tikilir. Komplekslərdə ümumilikdə 2462 mənzil olacaq. Hazırda rayonda yolların çəkilişinə xüsusi diqqət yetirilir. Məsələn, 2021-ci ilin oktyabrında təməli qoyulan və inşası sürətlə davam edən Ağdam-Füzuli avtomobil yolu Qarabağ İqtisadi Rayonu ərazisində icra olunan işğaldan azad edilmiş rayon və kəndlərin sosial-iqtisadi inkişafında mühüm rol oynayacaq layihələrdən biri sayılır. Azərbaycan və Qırğızistan prezidentləri Füzulidən sonra Ağdam şəhərinin baş planı ilə də tanış oldular. Bəli, ruhlar şəhəri kimi də anılan Ağdamın işğaldan öncəki qaynar həyatından əsər əlamət belə yoxdur. Erməni vəhşiləri şəhərin həm infrastrukturunu, həm sosial-iqtisadi obyektlərini, həm də tarixi dini abidələrini məhv eləyərək Ağdamı faktiki Qafqazın Xirosimasına çeviriblər. İndi isə şəhər yenidən salınır. Müasir şəhər salma həlləri əsas götürülməklə. Maraqlısı isə odur ki, bərpa konsepsiyasında şəhərin turizm potensialı da nəzərə alınacaq. Artıq ona uyğun infrastruktur da yaradılır. Füzulidə olduğu kimi Ağdamda da yaradılacaq İşğal Muzeyi, erməni vandallığı barədə gələcək nəsillərə müfəssəl məlumatın çatdırılmasında əhəmiyyətli rol oynayacaq. Ağdamın tarixi yerlərindən biri də Pənahəli xanın sarayı və imarət kompleksidir. 18-ci əsrə aid saray xan nəslinin ilk mülklərindəndir. Xan sarayının yaxınlığında yerləşən və Qarabağ xan nəslinin bir çox nümayəndələrinin dəfn edildiyi imarət qəbristanlığı erməni vəhşiliyinin canlı şahididir. Prezident İlham Əliyevin müvafiq tapşırığına əsasən hazırda kompleksdə bərpa işləri həyata keçirilir. Ermənistanın 30 il Qarabağda törətdiyi vəhşiliklər tək Azərbaycan deyil, bütün müsəlman dünyasına, İslam dininin dəyərlərinə təhqir deməkdir. Prezidentin bir neçə dəfə vurğuladığı kimi özünü dünyaya sivil ölkə, sivil xalq kimi təqdim edən ermənilər Qarabağda dünya barbarlığının ən iyrənc üsullarını əl atıblar. Məscidlərdə donuz saxlamaq tək müsəlman deyil, dünya mədəni irsi üçün də böyük rəzalətdir. Vəhşi qəbilə üzvlərinin hədəfinə çevrilmiş Ağdam Cümə Məscidi artıq fəaliyyət üçün hazırdır və iki dost ölkənin lideri məscidin açılış mərasimində iştirak etdilər. Məscidin bərpasını 2022-ci ilin martından start verilir və konservasiya və restorasiya işləri Heydər Əliyev Fondu tərəfindən aparılır. Ümumilikdə isə Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyevanın rəhbərlik etdiyi fond, azad edilən ərazilərdə tarixi dini abidələrin bərpası və insanların istifadəsinə verilməsində aktiv rol alır. Ağdam Cümə Məscidi bu tikililər sırasında məxsusi yer tutur. Ağdam şəhəri bugünə qədər artıq bir neçə qlobal və regional tədbirə ev sahibliyi eləyib. Xüsusilə 2022-ci ilin oktyabrın 5-də keçirilən Milli Şəhər Salma Forumu Azərbaycanın yaratdığı yeni reallıqların dünyaya təqdimatı baxımından mühüm hadisə sayılır. Ağdam Konferans Mərkəzi də konferanslar, seminarlar, forumlar, simpoziumlar və digər tədbirlərin keçirilməsinə tam təminat verən sosial obyektlərdən biridir. Assalamu aleykum, ardaqdun ilham ağavuz. Alatonun atınan qaraçın ardaq tap salam da salavız.
Azərbaycan və Qırğız Respublikası prezidentlərinin azad edilmiş ərazilərə səfərinin zirvə nöqtəsi Xıdırlı kənd tam orta məktəbinin təməl qoyma mərasimi oldu. Qardaş Qırğızıstanın maliyyəsi əsasında tikiləcək tədris ocağı iki ölkə arasında dostluq və səmimi tərəfdaşlıq münasibətlərinin mühüm elementi olacaq. Tikinti işlərinin 2024-cü ilin sonuna dək başa çatdırılması planlaşdırılır. XVIII əsrə aid Şahbulaq qalası Qarabağ ərazisindəki ən məşhur abidələrdən biridir. Ağdam şəhərinin 10 kilometrliyində Şahbulaq kəndi yaxınlığında yerləşən qala 1751-1752-ci illərdə Qarabağ xanlığının banisi Pənahəli xan tərəfindən inşa etdirilib. Ermənilər Ağdamı işğal etdikdən sonra Şahbulaq qalasını da erməniləşdirməyə çalışıb. Yaxınlıqdakı məscidi isə kilsə kimi təqdim ediblər. Şahbulaq qalasının tam bərpadan sonra turistlərin, o cümlədən qardaş Qırğız Respublikasından gələn qonaqların ən sevimli məkanlarından biri olacağına artıq kimsə şübhə etmir. Həsənov, Mümtaz Xəlilzadə, Həftə.